Daha 22 partiya nümayəndəsi peyvənd olundu. Vaksinasiyanın dünya ölkələri üçün ümidlə gözlənilən bir proses olduğunu vurğulayan partiya nümayəndələri Azərbaycanda da peyvəndləmənin bu qədər uğurla davam etdirilməsinin önəmindən danışdılar. Və özümü çox normal hiss edirəm. Çünki bu proses əvvəlcədən hər bir şey həkimlər tərəfindən, mütəxəssislər tərəfindən, peşəkarlar tərəfindən ölçülüb, biçilib, nəzərə alınıb, insan orqanizminə hansı təsirləri göstərə bilər. Yəni, məsələ budur ki, onun hər hansı bir əks təsiri yoxdur. Əslində, bizim hər birimiz bu vaksinasiyada iştirak etməliyik. Bu birinci növbədə, mən bayaq da qeyd etdim. Birinci növbədə biz onu deyək ki, uzun müddət idi biz vaksinlərin əldə olunması ilə bağlı bütün bəşəriyyət bu üzrə bir yaxşı sözün əsl mənasında baş sındırırdılar. Vaksinlərin tapılması bunun özü böyük bir addımdır. Və eyni zamanda Azərbaycan dövləti, əlbəttə Azərbaycan Respublikasının prezidentinin birbaşa rəhbərliyi ilə ən keyfiyyətli vaksinlərin ölkəmizə gətirilməsi, vətəndaşlarımıza o vaksinlərin vurulması çox mühüm bir addımdır. Mən şundadakı yayda COVID xəstəliyinə tutulmuşdum. 2 ay reanimasiyada yatdım. Və indi də ona görə peyvənd eləyirəm ki, gələcəkdə bir daha o, necə deyirlər, xəstəliyə tutulmayım. Mən əlbəttə ki, baxanda belə ki, Azərbaycanda bu cür peyvəndləşmə gedir və Avropaya baxırıq, aparıcı ölkələrə, görürük ki, orada vaksin çatışmazlığı var. Orada bir çox insanlar xəstələnir və baxımsızlıq var orada. Və elə olanda, əlbəttə ki, Azərbaycanda vəziyyət çox gözəldir. Düşünürəm ki, hər bir vətəndaşın indiki şəraitdə koronavirusla bağlı vaksinasiya olunması olduqca vacibdir. Və bugünkü tədbirdə də gördüyünüz kimi siyasi partiyaların rəhbərləri, eyni zamanda Yeni Azərbaycan Partiyasının üzvləri, siyasi fəallar, ictimai-siyasi xadimlər, eyni zamanda politoloqlar, araşdırmaçılar və təhlilçilər burada vaksinasiya olunurlar sizin iştirakınızla. Və mən hesab edirəm ki, bu millətimiz üçün də bütün dünyada gedən koronavirusla bağlı mübarizə sahəsində tədbirlər üçün də olduqca mühüm bir aksiyadır. Qeyd edək ki, peyvəndləmənin birinci mərhələsi fevralın 23-də baş tutub. İlkin olaraq 7 siyasi partiyanın 23 üzvü vaksinasiyadan keçib.